Salam dostlar, bugün sizinle geosignal ve platformlar hakkında danışacağız. İlk önce deyelim ki, geosignal nedir, platforma nedir? Geosignal daim hareketli olan ərazidir. Yani ki, daim zelzela, vulkan baş veren ərazidir. Daim tektonik hareketler gedən ərazidir, geosignal ərazidir. Yani ki, daim mütəhərrik olan ərazidir. Bir de var platforma. Platform ise sabit ərazidir. Yani zelzela, vulkan burada baş vermir. İndi biz geosignaldan ilk öncə danışaq. Deyək ki, bizdə dünyada əsasən geosignal, yəni daim hərəkət olan ərazilər hansı ərazilərdir? Alpi Mağara Qışlığı, Sakit Okean Odlu Gölü, Orta Okean Dağ Silsiləsi və Kordiler Anddağları əsas, yəni Kordiler Andı belə deyirik. Bu hissə əsas bizim geosignal ərazilərimizdir. Yəni ki, zəlzələ, vulkan baş vermələri əsasən bu hissələrdə cəmləşib. Niyə görə? Çünki Alp Himalay qışlığı toqquşmadı, burada materiklərin toqquşmasıdır. Sakit Okean Ordu gözü, Sakit Okean materikin Avrasiyanın toqquşması, Kordiler Anddağı sakitlə Şimali və Cənubi Amerikanın toqquşması, sakit, Orta Okean silsiləsi isə okeanların divergentində yerləşir. Yəni ki, tavalar toqquşur, ayrılırsa demək ki, burada tektonik hərəkətlər müşahidə olunur. İndi biz sizinlə geosignalın inkişaf mərhələlərini keçək. Birinci deyirik ki, 4 dənə mərhələsi var geosignalın inkişaf mərhələləri. Birinci mərhələdə yer səthinin müəyyən bir hissəsi enməyə məruz qalır. Endiyi zaman burada süxurlar toplanır və bu toplanan süxurlar aşağıya təsir göstərməyə başlayır. Və bu təsir nəticəsində aşağıda sıxlıq artır, təzyiq artır və radioaktiv maddələr parçalanır, vulkan püskürməyə başlayır. İkinci mərhələdə bu vulkan püskürməsi davam edir və qalxmalar, enmələr müşahidə olunur. Qalxmalar antiklinal, enmələr isə sinklinal adlanır. Üçüncü mərhələdə bu antiklinal davamlı şəkildə olur və sıra dağlar formalaşdırır. Dördüncü mərhələdə isə bu sıra dağlar aşınır və qədim dağlara çevrilir, yəni platform olur. Yəni deyirik ki, hər geosinklinalın sonu nədir? Platformadır. Yəni hər geosinklinalın sonu platformadır. Belə suallar düşür ki, Qafqaz dağları geoloji inkişafının hansı mərhələsindədir? Üçüncü mərhələdədir. Yəni hal-hazırda dediyimiz, yəni bayaq dedik, bu Alp Himalayda yerləşən, Kordiler altında yerləşən dağlar hamısı inkişafının üçüncü mərhələsindədir. Lakin materikin mərkəzində yerləşən, məsələn, Ural dağlarını götürsək, Ural dağları dördüncü mərhələdədir. Qədim dağları, qədim platformaları götürsək, bu inkişafın dördüncü mərhələsi sayılır. İndi isə keçək platformalardan danışmağa. Platforma yer qabının sabit hissələrdir. Yəni hərəkətsiz hissələrdir. Platforma adətən iki qatdan ibarət olur. Baxın, bu cür altdakı süxur kristallik bünövrə olur, üstdəki süxur çökmə qat olur. Bəzən isə bu kristallik bünövrə yer qabının üzə çıxır. Yəni ki, çökmə qat olmur üzərində, çökmə qat aşağı sürüşmüş olur, kristallik bünövrə yer səthinə çıxır. Bu kristallik bünövrənin yer səthinə çıxdığı hissəyə deyilir qalxan və yaxud da sipərlər. Deməli, kristallik bünövrənin yer səthinə çıxdığı hissəyə deyilir qalxan və yaxud da sipərlər. Bayaq dedik ki, geosignalda qalxan isə antiklinal idi, enən isə sinklinal idi. Platformada isə qalxan isə antikriz, enən isə sinekriz adlanır. Ümumiyyətlə, platformalarda, sineklizlərdə ovalıqlar olur, ovalıq. Antiklizlərdə isə yaylılar olur. Yaylılarda əsasən filiz mənşəli faydalı qazıntılar olur. Ovalıqda isə əsasən çökmə mənşəli faydalı qazıntılar, yanar mənşəli faydalı qazıntılar daha çox olur. Bir də deyirəm, antiklizdə yaylılar, sineklizdə isə ovalıqlar müşahidə olunur. Ovalıqda yanar mənşəli faydalı qazıntılar, yaylılarda isə filiz mənşəli faydalı qazıntılar müşahidə olunur. İndi isə biz sizlə cavan və qədim platformalara baxaq. Cavan platformalar deyirəm, Turan, baxın burada Turan, Qərbi Sibir, Ön Qafqaz, Almanya Poşa balığı və Braziliya. Bu bizim cavan platformalarımızdır. Qədim platformalar hansılardır? İndi sayırıq. Çin, Koreya. Tarım platforması var burada. Tarım platforması. Hindistan, Ərəbistan, Şərqi Avropa. Sibir platforması. Sonra Avstraliya bütövlükdə platformadan ibarətdir və burada zəlzələ vulkan heç cürə baş vermir. Qəti şəkildə baş vermir. Yəni bu cür qəbul edirik. Bəzən istisnalar mövcuddur. Yəni ki, dünya üzrə yəni tam qəti deyə bir şeyimiz yoxdur. İstisnalar bəzən ola bilər. Amma normalda deyirik ki, bura platformadır, burada zəlzələ vulkan baş vermir. Antarktidanın qərb hissəsi, Afrikanın Atlas dağını çıxırıq, bir də ki, qərbini çıxırıq. Bu hissələri platformadır. Cənubi Amerikanın Ant dağının şərqdəki hissəsi, Şimali Amerikanın Kordiler dağının şərqdəki hissəsi platformaya uyğun gəlir. Yəni ki, sabit ərazilərdir. Bunlar qədim platformalardır. Cavanla qədimi necə ayırd edirik? Biz eralar, dövrlər kisində dedik ki, kriptozoy eonu var idi, bir də fanerozoy eonu var idi. Kriptozoyda yaranan, yəni arxaik protozoyda yaranan platformalar qədim platformalardır. Lakin paleozoy qismən də mezozoyda yaranan platformalar isə cavan platformalar sayılır.